Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Respublika ərazisində 57 partlayış hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyindən Manset Aza verilən məlumata görə, bu da 2020-ci ilin 9 ayı ilə müqayisədə 6 hadisə və ya 13% çoxdur. Partlayışlar zamanı 9 nəfər həlak olub, 54 nəfər xəsarət alıb və 7 nəfər xilas edilib.